16 yaşlı Ergün Cəfərov artık 9 aydan çoxdur ki, yataq xəstəsidir. Yeniyetmən tok vurması nəticəsində ağır yanıq xəsarətlər alıb. Təxminən 5 ay Bakı şəhərində müalicə olunan Ergünə birinci dərəcəli yanıq diagnozu qoyulub. Yeniyetmə aylardır nə ayaq nə də əllərini tərpədə bilmir. Ergünün anası Xatirə Məmmədova deyir ki, indi çıxılmaz vəziyyətdə qalıblar. Övladlarının sonraki müalicəsi üçün vəsait yoxdur. Əlili dərəcəsinin təyini ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət olunub. Samux Mərkəzi Xəstəxanasından, həmçinin yuxarıda adı çəkilən qurumdan xəstənin vəziyyətinə baxılıb və ona əlili dərəcəsi təyin olunacaq deyilsə də, göndərilən tibbi sənədlərə imtina gəlib. Çox xahiş edirəm, adiyyatı qurumlardan bu işə düzgün baxılsın, düzgün bu iş görülsün ki, mənim uşağımın pensiyası hiç olmasa verilsin, mən o pensiyayla bu uşağı ayağa qaldırım. Gələcəyim bu uşaq əsgəridir, gələcəyim vətəndaşıdır. Allahıma qurban olun, bəlkə Allah bir möcüzə yaradı, necə ki, belə yaşatdı balamı, indi də bir möcüzə olacaqdır, qalxacaq, ayağa duracaq, heç bizim o pula ehtiyacımız olmayacaq o pensiyaya, mənim balam durub yeriyəcəkdir. Amma hal-hazırda mənim evladım xəstədir, əl, ayaq, qol işləmir. Çox xahiş edirəm, adiyyatı qurumlardan bu işə düzgün baxılsın. 9 aydır mən bu uşağı çox çətinliklə çəkirəm, mən dərmanlarının iynəsini çatdıra bilmirəm. Çox xahiş edirəm, onun pensiyasına düzgün baxılsın. Ergün Cəfərov evin ikinci övladıdır. Hazırda yaddaş problemi də yaşayır. Hətta başına gələn hadisəni belə xatırlamır. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial və Ekspertiza və Rehabilitasiya Agentliyindən şifahi olaraq bildirildi ki, Ergün Cəfərovla bağlı onlarda məlumat var və qurum yeniyetməyə kömək edəcək. Amma əlili dərəcəsinin təyininə hansı səbəbdən imtina gəlməsi ilə bağlı açıqlama verilmədi.